bizim tərtib olunmuş proqramımıza əsasən indi mən bir ay biraz sizin siyasi məhduslar haqqında danışmalıyam. Ölkədə siyasi məhduslar haqqında evi yox, bəlkə də siyasi məhbus sindromu haqqında belə deyilsin. Çünki hər bir siyasi məhbusun haqqında danışlar, onda gərək burada Allah deyilmək var. Ən sonuncular İngiyyət bu sahədə olan ən sonuncu, məncə, Mehman Seymur. Bir neçə gün əvvəl daha bir jurnalistlər olmuş Elçin İsmayıllı. Bu saatlarda kim həbs olunacaq bilmir. Səgündən Mehman həbs olunandan sonra dərhal bir qədər çıxmış. Yalnızca İlgər Vəliyev də vardı, o da həbs olunmuşdu. Amma o sonra bir düğü qalmışlar. Qanunsuz ərziyə girdiğimiz var. Amma açığı siyasi məhbus məsələsi indi yalnız Azərbaycanın problemi deyil. Həsən bizim ölkəmizdə bu çox aktuandır. Dünyanın avtoritar rejimlərinin olduğu bütün ölkələrdə bir problem var. Amma biz yəqin ki, özümüzə bənzəyən bir regionlardan çıxırmaya çalışıyoruz. Qosta bir məkanıdır. Orada da Rivalikdan çıxmaq şərti ilə Fəzimətlə Gürcistanda da deyirlər ki, mübahisəlidir siyasi məhbuslar bir neçə nəfər olur ya olmur. Azərbaycanda amma çox təəssüf ki, belə mübahisələr getmir. Azərbaycanda siyasi məhbuslar var yoxsa yoxdur. Orada ya siyasi məhbusların sayı ilə bağlı mübahisələr gedir, müzakirələr gedir. Ya da ümumiyyətlə kimlər orada siyasi məhbusdur və yaxud kimlər icra məhbuslarıdır. Artıq biz bu kategoriyaların arasında müzakirələrdir. Təşkil edərək özümüzə bir qədər təskinlik verməyə məcbur oluruq. Hər halda bizim indi ölkəmizdəki bununla ibarətdir. Xoşa gəlməz bir durum, xoşa gəlməz müzakirədir, amma gerçəyimiz budur. İş belə gətirib ki, dünyadakı, biz Azərbaycan bir ölkə olaraq dünyadakı diktaturaların, avtoritar sistemlərin arasında girmişik. Və bu sistemlər çox ciddi müqavimət göstərirlər. İndi bütün dünyada, Azərbaycan da özü üçün hafsa bir, özünə bənzərlərin bloklarına girmək şərti ilə, eyni zamanda öz ətrafında hansısa bir aliflər, aliflər düzətməklə, hər halda bu müqavimət göstərilir dünyanın avtoritar rejimləri tərəfindən və Azərbaycan burada da tək deyil. Orada da çoxlu sayılı ölkələr var, bizim ölkəmizə bənzəyən ölkələr var. Avtoritar rejimlərin özləri də bəzən görürsən ki, hətta keçici də olsa bir müəyyən məndə nüfuz qatılır, uzun bloklar yarada bilirlər. Bu da dünyada həm repressiv sistemlərin sayını artırır, həm də onların ömrünü çox təəssüf ki, bir qədər uzada bilir. Eyni zamanda təbii ki, avtoritar rejimlərin bu cür bloklaşmaları yarandırıca, bu cür müqavimətləri yarandırıca, bu cür ölkələrdə siyasi məhbusların da Azərbaycandakı kimi sayı artır. Amma nəyin hesabına artır? Əgər, məsələn, mən bilmirəm, indi kimsə bilirmi, Şimali Koreyada nə qədər siyasi məhbus var? Onun hesabatının olduğunu açıqa mən bilmirəm. Orada bir var hakimiyyət, bir də var böyüklükdə kölə olmuş və taliyyə ilə razılaşmış bir xalq. Konkret olaraq, ola bilər orada beynəlxalq təşkilatlar girə bilmir, yerli müxalifət, böyük müdafiə təşkilatları yoxdur. Amma eyni zamanda yerli müxalifət elementləri də olmadığına görə, təbii ki, siyasi məhbuslar da yoxdur. Hər kəs həyatından ya məmnundur, ya da suskundur. Bu baxımdan mən bunu açıq biraz da özüm üçün pozitiv sayıram ki, Azərbaycanda müxalifət var. O zəifdir, pisdir, yaxşıdır, bizim xoşumuz gəlir, yoxsa gəlmir. Amma Azərbaycanda bir müxalifət var. Söhbət təkcə təşkilatlanmış siyasi müxalifətdən gedir. Eyni zamanda o müxalifət var ki, həmin bir düşüncə müxalifət var və bu müxalif düşüncə Azərbaycanda böyük müdafiəçiliyi sisteminin də hələ ki ayaqda qalmasının şərtidir. Eyni zamanda müstəqil media vahidlərinin mövcudluğunun şərtidir. Baxıb ölkənin içində və çölündə fərqləndir. Bu fikrin, bu düşüncənin daşıyıcıları nə qədər ki var və avtoritar rejimlə yanaşı olaraq
burada bir siyasi məhbus sindromu da var olmaqla davam edəcək. Amma hər halda onu gəlir ki, Azərbaycan bir müqavimətin olduğu ölkədir, müqavimətin olduğu ölkələrin sırasındadır. Buna görə də bizim ölkəmizdə siyasi dustaqların sayı 1993-cü ildən indiyə qədər sıfıra inmir. Azalır, çoxalır. Bəzən, məsələn, hətta olaraq olub mənim yadıma gəlir bir misəylərdə desən 60-70 nəfərin arasında söhbət edirdi. Amma indi artıq birdən-birə qalxıb. 93-98-ci illərdə indikindən müqayisəyə gəlməz dərəcədə çoxlu siyasi məhbuslar vardı. O zaman Heydər Əliyev hakimiyyətə gələndən sonra hərbi və iqtisadi xüsusilə müxalifəti sıradan çıxarmaqla məşğul oldu və bu dalğaların gelişində bir iç vətəndaş müqaviməti dön arasında hərbi müxalifət və siyasi müxalifətin müqaviməti, onların müqavimətinin qırılması nəticəsində çox bol sayda siyasi məhbuslar ordusu yaranmışdı, hətta məncə 1000 nəfərə qədər. Amma sonra biz Avropa Şurasına ki, Azərbaycan daxil oldu. Həmin ərəfədə Azərbaycanda siyasi məhbusların sayı azaldı və çox böyük bir emnəyə azaldı. Amma təəssüf ki, bu yox sayılacaq statistikə qədər azaldı. Siyasi məhbuslar həmişə bu oldu. Heydər Əliyev bunu balanslaşdırırdı. O qədər azala bilirdi ki, siyasi məhbuslar onun kredit almağına mani olmasın. Xarici ölkələrdən. Çünki Heydər Əliyevin pulu İlham Əliyevin pulu qədər deyildi. İndi mən hərdən açığı sizi də yəqin belə söhbətləri işləyirsiniz, müzakirələrdə oluşur, müqayisə edirlər. Heydər Əliyev mi yaxşıydı, yoxsa indi İlham Əliyev yaxşıdır. Mənim şəxsən bir mənalı şəkildə mövqeyim həmkə bundan ibarət olur ki, əgər Heydər Əliyevin İlham Əliyevin olduğu qədər pulu olsaydı, o ondan qat-qat canavar və qat-qat yırtıcı bir rejim yaratmış olacaq. Xoşbəxtlikdən onun o qədər pulu yox idi və əslində Heydər Əliyevin İlham Əliyev qədər pulu olsaydı, biz bugün Azərbaycanın müxalifətinin mövcudu haqqında danışamazdıq. Azərbaycan olardı. Bir, Orta Asiyanın həm belə ucqar bir yeri və Qırğızıstan yox, dərbici, Türkmənistan tipli bir ölkə və bizə xoşbəxt olacaqdır, olacaq siyasi məhbuslar, onlar olmayacaqdır, biz də onları saymayacaqdır. Bu söhbətlər bitdiyib gələcək. İlham Əliyevin dövründə amma Azərbaycana böyük neftullar gəldi, onun Avropadan asılılığı bunu var ki, azaldı. Hər halda İlhamın bütün hallarda bir siyasi asılılığı olur Avropada. İndi də bəzi müxtəlif anlaşılıqlar və gecəyədə artacaq olur. Amma bu məqamlarda da İlham Əliyev bir qayda olaraq Rusiya faktorundan istifadə edərək bu asılılığı azaltmağa çalışır. Beləliklə, belə hesab edək ki, bu girişdən sonra bu girişində qalxmayaraq, müqələ çox tezindəsində olacaq. Siyasi kustaqların Azərbaycandakı statistikasından daha çox təsnifatı ilə bağlı təsnifikirləri çatdırmaq istəyirəm. Bugün indi siyasi kustaqların sayı 100 nəfərdən çoxdursa, 160 nəfərdirsə, heç bir, belə deyək, negativ niyyətə düşmədən deyə bilər ki, sabah misalən 50 nəfər olacaq. Amma bir neçə gün sonra daha 200 nəfərə çıxa bilər siyasi kustaqların sayı. Əsas məsələ də Azərbaycanda siyasi tarazlığı repressiyalar və həbslər olmadan yaratmağı bacaran bir siyasi sistemin olmaması ilə bağlıdır. Yəni, ölkədə idarəçi sistem sabit sistem deyil, ölkədə sabitlik faktik olaraq yoxdur, yalnız bu repressiyaların üzərində sabitləşmiş və ya sabitləşmiş kimi görünən bir sistem var. Əliyev rejimi yalnız bu repressiyaların sayəsində öz aktuallığını saxlayır. Əgər hansısa bir mərhələdə, hansısa dustaqların azadlığa çıxması uğrunda fəal kampaniya aparılarsa, siyasi dustaqların bəlli bir kateqoriyası azadlığa buraxılarsa, bu o demək, bu o deməkdir ki, bütün cəmiyyət həm yerli ictimaiyyət, həm də beynəlxalq ictimaiyyət öz təzyiqləri ilə daha başqa kateqoriyadan olan adamların həbsxanaya göndərilməsi üçün zəmin hazırlanır.
Yəni, bir nəfər çıxır, iki nəfər həbs olunur. Və bu məntiqi çoxdandır ki, müşahidə edirik. Bu da bizim həyatımızda çox qara təcrübələrdən biridir. Bu qədər anormal məntiq təsir bağışlayabilə, amma təsir belədir. Azərbaycanda azad edilən siyasi qursaqların yeri ən azı 2 qat artırılması ilə doldurulmuş. Bu artımın sayəsindədir ki, İndi Azərbaycanda 3-60 nəfərdən artıq siyasi qursaqdır. Bizim hamımız bu müzakirələrdə iştirak edirdik. Aktiv Azərbaycan cəmiyyətinin aktiv olanları. Həm siyasi qursaqların sayı ilə xüsusilə və bir qədər sonra indi açılıb o məsələyə də gələcəm. Orada bir başqa təsnifat da var. Bu təsnifat da hər halda yalnız Azərbaycanla bağlı olmasa da bütün hallarda bir nəzəri problem kimi bu problemə yenidən baxış zəruri olacaq. Ya Azərbaycanda, ya da Afrika, bütün dünyada. İndi razılaşdırılmış hər halda həm Azərbaycanın yerli beynəlxalq təşkilatlarının, həm də xarici təşkilatların razılaşdırılmış mövqeyi ilə, öncə 160 rəqəminin üstündə artıq hər kəs dayanır ki, 160-dan artıq siyasi məhbus var. Yerli hüquq müdafiəçiləri, amma sonuncu dəfə deyəsəm, orada bir narazılıq yaranmışdı. Bəzilərinin arasında 95-160 məsələsi, amma bu məncə bir əhəmiyyətli məsələ deyil. Orada səhv eləmirəmsə, dindarların siyahıya daxil edilməməsi ilə bağlı bir nə yaranmışdır, anlaşılmazlıq yaranmışdır. Bütün hallarda ortalıqda o sovet məkanında ən çox siyasi dostları olan bir ölkə ortası var. Biz həmin ölkənin vətəndaşlarıyıq və amma bu bizə çoxlu təcrübə material verir ki, biz öz ağırlı təcrübəmizdən çıxış edək, ortalıqdakı praktik nəticələri müzakirə edək, amma eyni zamanda biz bu məsələ ilə bağlı nəzəri müzakirələrə qoşulmalıyıq, bayaq dediyim kimi, həm Azərbaycanda, həm də Azərbaycandan kənarda. Bəzi qarşılaşmış fikirlər var. Bildiyim qədər beynəlxalq təşkilatların bir çoxunda belə fikirlər var ki, belə yanaşmalar ki, əgər insan siyasi fəaliyyətlə məşğulsa, reisibcə onun həbsinə normal yanaşmaq lazımdır və siyasi məhbusların arasında bu kategoriyadan olan insanlara diqqət vaxt olaraq ikinci dərəcəli olur. Əgər adam tabi, siyasi partiya üzvüdürsə, siyasi prosesləri aktiv şəkildə məşğulsa, və həbs edilirsə, onun həbsinə hansısa bir jurnalistin həbsindən dözümlü münasibət göstərmək lazımdır. Kimi bir məntiq var. Bu, Azərbaycanın təcrübəsində də görülür. Məsələn, son bir neçə ildə biz hamımız onu müşahidə edirik ki, məsələn, qeyri-hökumət təşkilatları sektorunda olan siyasi ustaqlarla, jurnalist siyasi ustaqlarla, siyasi ustaqların arasında açılıb bir qədər fərq var. Bu fərq bəzən diskriminasiya səviyyəsindədir. Onu əsaslandırırlar ki, ümumiyyətlə belə təcrübə var, yanaşmalar ki, bunlar siyasi hakimiyyət olurlar, barizə qarşılıqlarına görə bunların həbsinə daha tolerant yanaşmaq lazımdır. Mən şəxsən belə hesab edirəm ki, bu doğru deyil, xüsusilə Azərbaycan kimi ölkələr üçün doğru deyil. Sərt, avtoritar rejimin olduğu ölkələrdə, o cümlədən də Azərbaycanda siyasi mübarizələr axı hakimiyyətə gəlmək uğrunda mübarizə aparmış. Siyasi mübarizələr hələ ki, normal insan haqlarının təminatı olacaq bir cəmiyyət uğrunda mübarizə aparmış. Bütün bu vətəndaş cəmiyyətinin fəalları ilə, azad media qalıqları ilə deyil. Əgər siyasi hakimiyyət uğrunda mübarizə gedirsə, deyək ki, məsələn, Pravrov ölkəsində, Çexoslovakiyada, burada siyasi mübarizə, siyasi hakimiyyət uğrunda mübarizə aparır və nə qədər qəribə olsa, burada bu adamları həbs edəmirlər və onların insanına siyasi məhbuslar dəstəsində yaranır. Amma Azərbaycan ölkələrində bu var. Buna görə də Qərbi Avropada, dövdükdə Avropada insan haqları təşkilatlarının, o cümlədən məsələn, emisinin verilmiş olan, bu dostlar kateqoriyaları arasında fərq qoyması
məncə təqdir olunacaq bir praktika yanaşma təcrübəsi deyil. Biz, məsələn, bir an hərəkatı olaraq öz üzərimizə götürməliyik ki, əgər lazımdırsa və ya mən hesab edirəm ki, lazımdır, məsələn, təşəbbüs göstərək, Enstin Technician'la bu qəbirdən başqa təşkilatlarla məhz bu məsələnin araşdırılması ilə bağlı bir tədbir keçirilir ki, siz də argumentlərinizi qorumasalar, biz də öz argumentlərimizdən çıxış edək ki, bu anlaşılmazlığı hər halda aradan qaldırır. Bu çox pis praktikadır və güman edirəm ki, açığı biz bu müzakirəni ortalığa çıxara bilsək və normal bir nəticələr əldə edə bilsək, hər halda bizim təkcə Azərbaycanda yox, o cümlədən Azərbaycana bənzəyən bütün rejimlərdəki insan haqları və demokratiya uğrunda mübarizəyə balaca da olsa bir nəzər ötəmiz ola bilər. Əsasən mən elə bu məsələlərlə bağlı danışmaq istəyirdim, amma təbii ki, dünən baş verən məsələyə də aspekt bildirmək lazımdır. Bu, Mehman İstəyəmovun həbsidir. Mehman bəy, təbii, yalnız bilir, bilir, blokçudur. Amma Azərbaycanda nə qədər bilir blokçu var ki, bunların birinin daha fəal olan, birinin götürülməsinə, biz bir qədər aradan götürülməsinə ağrısı çıxmışaq. Çox az, bir iki nəfər. Amma ən fəal təbii Mehman idi də o qədər fəal edir ki, deyil qədər. Ondan sonraçılar demək var ki, görünmür. Bu, mən hesab edirəm ki, Mehman Hüseynovun həbs olunması arxadan gələn bir vətəndaş jurnalistikasının gözünü qorxutma niyyəti daşıyır. Həm də son zamanlar, son 2-3 ildə ölkədə xüsusilə WhatsApp yaranmış. Ölkədə vətəndaş jurnalistikasının çox böyük dalğası başladı. Mən bunu öz təcrübəmdən bilirəm. Mən də sosial şəbəkələrdə onu diqqətlə müşahidə edən hər kəs bilir. Yalnız video blogçular yox, artıq həmin vətəndaş jurnalistikasının təmsilçiləri də həbs olunurlar. Məsələn, 15-20 gün bundan əvvəl İsmaili rayonunda Ardamın bir qaçqın həbs olunur, Sərhəd Əliyev. Bu Sərhəd Əliyev normal bir vətəndaş, mən bilirəm ki, bizə bir neçə video göndərmişdir və biz onu evlə vermişdir. Belə davamlı əlaqəmiz vardır, yəni yazıcı təbii şəxs tanışlığım yoxdur. Hamıda tərcümlənir, çox belə cəsarətli birinə. Amma bu cür adamlar var. Bu cür biz, məsələn, YouTube-u diqqətlə izləsək, Facebook-u diqqətlə analiz edəsək, görərik ki, bu ayrı-ayrı elementlər şəklində deyil. Sanki bir dalga gəlir və həmin dalga özü ilə məhz vətəndaş jurnalistikasının yetişdirdiyi bir video blogçular ordusunu gətirir. Kürüyə-kürüyə qalığa gətirir. Və Mehman o vaxtında çox pis nümunəyidir. Ona görə onu yəqin ki, onu götürdürlər. Təbii ki, bütün fəaliyyət vardır. Kimsə deyir ki, bu onun keçirdiyi, bu Mehman Əliyeva ilə bağlı sorulur, yazılırdı. Bir başqa argumentlər var zamanda. Amma ümumi baxış, hesab edirəm ki, belə doğru. Mən Azərbaycanda hökumətdə olan adamları o qədər də ağıllı adamlar saymıram. İnstinkər bir hərəkət edən adamlar sayıram, amma hər halda bu da bizim bir avantajımız, bu da bizim bir xoşbəxtliyimizin parçasıdır ki, bunlar bu qədər qəddarlıqla, bu qədər pulla, bu qədər qarətçilik ehtirası ilə hələ bir ağıllı da olsaydılar, onda biz ümumiyyətlə məhdurlardır və yaxşı ki, bunlar o qədər ağıllı deyildir. Beləliklə, mən mənim ölkədəki siyasi məhduslarla bağlı demək istədiyim bu qədər, amma yekunda hökmən bir məsələni vurulamaq istəyirəm. Onu bayaq mənlə əvvəl danışanlar da Arif Bəyli qeyd elədi, Yili Tanrı qeyd elədi. Bu, Azərbaycandakı siyasi məhduslara dəstək bağlıdır, bizim üzərimizə məhduslar. Təbii, mənəli dəstək bu öz yerində biz hamıcının üzərində gəlbəsi götürüb göstəririk. Amma mən həm də istəyirəm bir çağırış edeyim. Təkcə, an yüzlərim yox. Amma həm də an yüzlərinin bir təşkilatçılar var. Qarşıdan Noruz bayramı gəlir. Bu bayram günlərində adətən Azərbaycandakı müxtəlif siyasi təşkilatlar, düşmənə təşkilatlar, partiyalar siyasi dustaqların evlərinə gedirlər.
onlara illərinə və həbsdən də nümayəndələr göndərirlər, sportlaqda planlar aparırlar. Mən hesab edirəm ki, biz bu kampaniyanın təşkilatçıları sırasında olmalıyıq. Özümüz bunu təşkil edək, bir yardım kampaniyası keçirək, yaxın bir həftə ərzində. Məsələn, mənim bir məlumat toplayıb göndərək ki, orada bizim də payımız olsun. Belə, çox təşəkkür edirəm.